anamlı kanal dəzərimiz bu növbə məs masallar qəsəbəsində ikinci alaz market qarşısında gördünüzmü bax bu yol da asfaltdır məktəbə yaxındır iki mərtəbələmizdən mən danış edirəm mm -hmm. evimizin torpağında evimizin qəssənətlə qaydasında da birbaşa proqfet dükan bilərsiz və bank isə əgər pul ayırırsınız, yəni bankla demimiz əldə edə bilərsiniz. Gördüyünüz kimi həyətində mərkəz qazan trapı da ki mövcuddur. Evimizin bax belə bir gözəl bir fasad görünüşü var. Evimiz qoşa daşdan inşa olunub, yaşayışlı evdir. Əşyaları satıl, onu xatırladım. Burada kombi sistemidir, işlək vəziyyətdədir. Bura isə bizim altını gördü, lamberni burada işıqları vurdu, hazır vəziyyətdə. Yəni evin altından da gözəl istifadə edə bilərsiniz, onu xatırladım sizə. Və burada evin altından yenə yəni də 2 ailədir yaralıdır. Yəni burdan da bax belə bir bir otaq bax burdan çıxarda bilərsiz. Və burada da yenə əlavə olaraq mətbəx, sanuz yerə də bilərsiz. Yəni alıcın istəyinə açılır. Burada da ümumi koridor hissəsidir. Və burada sol tərəfdə yenə də əlavə olaraq bax burdan da e, keçid qoyublar ki, mətbəx sağ tərəfdə, sol tərəfdə isə sanuz yer olsun. Bütün sistemlər hamısı çəkilib, hazır vəziyyətdə su vaxtlıdır. Evimizin qiyməti ilə irəlilənə dair də məsəl tanıdış edəcəm. Bax belə bir gözəldir evimiz satsa çıxıb. Belə də hatırladım, evimiz yaşlı evdir. Evimiz hardasa 8-10 il öncə tikilən evdir. Burada görürük ki, həyətində hidrafordu, süprügəyinlər belə hazır vəziyyət saxlanılıb. İndi isə evimizin içini mən çatdırım. Xatırladım evet. ki, 2 nömrəli məktəb də biz evimizin yanındadır. Ev də torpaq tam mülkiyyət sənədlidir. İnşallah ev olm insanlar Allah təala belə gözəl evlə qismət etsin kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxmış evləmə 1-ci növbə. Siz tanış ola və siz bir daha atılan satışını göstərdim. Göstərdim ki, bax belə villalar də e, yeri tam yaşayış olan villalar olan bir yerdir. İndi evimizləsinə məş tanış edim. Dörd otaq əşyalar. Deməli, ha hamsı qalacaq. Evimiz yuxarı mərtəbəsində 3 dənə otaqdan ibarətdir. Sağda mətbəxdir, salon zəldir, bir otaq, 2 otaq və solda 3-cü otaqdır. Bura sağ tərəfidir. Bak, bu gördüyünüz əşyalar deməli evimizin içində qalacaq hamısı. Kombi sistem işlək vəziyyətdədir, onu xatırladımsa. Və bir şey də xatırladım hörmətli tanıdız əzərimiz. Yəni alıcının istəyinə asılıdır. Yəni alıcı əgər bunu alıb kirayə vermək istəyirsə, yəni hal-hazırda evi satan şəxs də məsəl üçün 300 manat kirayə qəlavələri içində, yəni alıcının istəyinə asılıdır. Və artıq ki boşaldıq. Bu gördüyünüz bax mebellər də hamısı evimizin içində qalacaq. Kombi işlək vəziyyətdədir pəncəsi bir baş öz həyətinə baxır. Bax, belə bir gözəl bir evimizin qonaq otağıdır. Bir tənə, yəni bir şeyə bax, qardaşımə gətirir. Burası evimizin sənə və sənətə boşluğudur. Bax, belə bir gözəl sənət sənət boşluğudur. Və burada bir yataq otaqı, ikinci yataq otağı. Ümumiyyətlə ikinci mərtəbəsində 3 tənə otaqdır. Burası evimizin otaq otaqdır. Bax, 4 bu mebellər də evimiz içində qala bilər. Yəni alıcının istəyinə asdır. Taxta, şponer də bunlar hamısı qala bilər. Ələdə. Evimizin qiyməti e, 64.000 manata satışa çıxır. Sözsüz serial alıcısına endirim olunacaq. Evimizin bax burda göstərdim ki, texniki pasportu da, kupçusu da hamısı tam qaydadadır. Əgər ipoteka üçün pul ayırıbsa, birbaşa manla evimizi əldə edə bilərsiz. Onu xatırladımsa də bir başa propskaya düşə bilərsiniz. Evimiz bir daqadan 4 daş, 4 dövrəmə qoşa daşla inşa olunub. Burası sonuncu yataq otağıdır. Qiymət isə 74.000 manata satışa çıxıb. Real alıcıların sözsüz ki, endirim olunacaq. Ətraflı məlumat üçün zənh ola bilərsiniz. Kanalımıza abunə olmağı bilövə mə unutmayın ki, yenə satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiniz.